xeyir olsun. STV Xəbərin 19 buraxılışını təqdim edirik. Beləliklə, bugün nələrdən danışırıq? Südün çox istehlak edilməsinin və sağlam sayılmasının altında yatan səbəb kalsium ehtiyacı kimi tanınmasıdır. Bədənin, xüsusilə də sümüklərin sağlamlığı üçün əhəmiyyətli yeri olan kalsium qaynağı olaraq süd öndə gedən ad olmağı bacarır. Lakin pasterizə olunmuş süd proses zamanı kalsium strukturunu itirdiyi üçün bu fikrə yenidən baxmaq lazım olub. Məlum olub ki, pasterizə olunmuş süd sənayesinin yüksək inkişaf etdiyi Amerikada süd istehlakı eyni dərəcədə yüksəkdir. Ancaq bu cür istehlaka baxmayaraq Amerikalı qadınlara nəzər saldıqdı. Dünyada ən çox osteoporoz hallarının sahib olduqları məlum olur. Bəs bu qədər süd istehlakına baxmayaraq yaranan bu problem pasterizə edilmiş süddən mi qaynaqlanır? Qida dəyərlərini itirmiş pasterizə olunmuş süd kalsium dəyərini ödəyirmi? Bax, bu sualın cavabını tapmaq üçün biz də mütəxəssislərə müraciət eləmişik. Süd saxlanma şəraiti çox ciddi tədbirlər tələb edən qidadır. Mənfi temperaturda qısa müddətdə xarab ola bilər. Mütəxəssislər xəbərdarlıq edirlər. Uyğun olmayan temperaturda saxlanılan çiy süddə mikroorqanizmlər inkişaf edə bilər. Bu isə öz növbəsində bəzi xəstəliklərə səbəb ola bilər. Xüsusilə bazarlarda çiy şəkildə satılan südün temperaturu qoyulduğu qabın təmizliyi nəzərə alınmalıdır. Bundan əlavə heç kimə sir deyil ki, südün yağlı görsənməsi üçün ona margarin və jelatin əlavə edərək tərkibi dəyişdirilir. Bununla yanaşı inəyin saxlandığı mühit sağlamlığı, qabla daşınması zamanı steril olmayan qablardan istifadə müxtəlif mikroorqanizmlərin inkişafı üçün şərait yaradır. Çiy süd tezliklə heyvanın dərisi, sağma və daşıma avadanlığı, qablar, insanlar və müxtəlif digər mənbələrlə qarışan xəstəlik törədən mikrobları saxlamağa başlayır. Çiy südün qaynadılması zamanı baş verən tərkibi itkilər idarə olunan istilik müalicəsi zamanı baş verən qida itkilərindən qat-qat ağırdır. Pasterizə edilmiş süd və uzun ömürlü süd arasındakı əsas fərqlər istilik müalicəsi şəraitindəki və qablaşdırılma texnikasından fərqdən irəli gəlir. Küçədən alınan süd mikroblardan təmizlənmək üçün 90-95 dərəcə istilikdə 10-15 dəqiqə qaynatmaq mikrobları öldürsə də, süd qaynadılanda onun qida dəyəri, xüsusən də vitaminləri 50-90% azalır. Təhlükəsiz şəraitdə küçə südündən götürülən mikroorqanizmlər vərəmə hamilə qadınlarda aşağı düşməyə, bağırsaqlarda ixsal xəstəliklərinin müxtəlif infeksiyalara səbəb olur. Mütəxəssislərin sözlərinə görə, tifo və listerofiz kimi heyvan xəstəlikləri süd vasitəsilə heyvanlardan insanlara keçə bilər. Ümumiyyətlə, süd və süd məhsullarının istehlakı gündə ən azı 2 stəkan olmalıdır. Hamilə və laktasiya dövründə olan qadınlar və yaşlılar gündə 3 stəkana qədər süd qəbul edə bilərlər. Uşaqlara gəlincə isə sümük inkişafı və kalsium balansı üçün süd istehlakı 2-3 stəkan olmalıdır. Südün təbii quruluşunda laktoza adlanan süd şəkəri var. Bu təbii şəkər nazik bağırsaqlarda laktaza fermenti tərəfindən parçalanır və bədəndən sorulur. İncə bağırsaqlarda laktaza fermentinin qeyri-kafi olması laktozanın parçalanmasının qarşısını alır. Nəticədə ixsal və qaz şişkinlik kimi həzm şikayətləri yaranır. Bu vəziyyətdə laktoza qarşı dözümsüzlük deyilir. Laktoza dözümsüzlüyü olan şəxslərin süd istehlakı şikayətlərini artırır. Buna görə də süd məhsulları və laktozasız süd istehlak etmək lazımdır. Onlar pendir və qatıq kimi emal edilmiş süd məhsulları istehlak edə bilərlər. Qatıq da bəzi fərdlərdə şikayətləri artırdığı üçün laktozasız qatıqları üstünlük verə bilərlər. Süd və süd məhsulları istehlak etməsələr kifayət qədər kalsium ala bilməyəcəklər. Fərid Yusif, STV Xəbər. Narahat ayaq sindromundan danışacağıq. Əslində günümüzdə kifayət qədər ayaq probleminden əziyyət çəkən insanlar var. İstəyir az yaşlılar olsun, istəyir yaşlı insanlar olsun. Kimisi bunu reumatizma hesab edir, kimisi idmanla çox məşğul olmuşam deyir, kimisi isə deyir ki, çox oturmuşam, çox yeriməklə əlaqəlidir. Əslində isə bu müalicəyə ehtiyacı olunan bir sindromdur. Yuxusuzluqdan əziyyət çəkənlərin sayı günümüzdə kifayət qədərdir. Bunun səbəbləri müxtəlif olsa da, nevroloq Aygün Məmmədovanın sözlərinə görə narahat ayaq sindromu sıx rast gəlinən səbəblərdən biridir. Aparılan araşdırmalara görə narahat ayaq sindromu əhali arasında 2-10% təşkil edir.
Əsasən baldır əzəllərində, barmaqlarda dartınmalar, qarışqa gəzməsi kimi hiss olunan bu sindrom hər yaşda, o cümlədən uşaqlarda da baş verə bilər. Xəstəlik kişilərə nisbətən qadınlarda daha çox rast gəlinir. Deməli, orqanizmdə müəyyən metalların, elementlərin çaşmamazlığı deyil, əsas burada dəmirin çaşmamazlığıdır, magneziumdur, vitamin B qrupasının çaşmamazlığıdır, amma buna şərait yaradan digər xəstəliklər var. Hansı ki, qalxanvari vəzi xəstəliklərdir, böyrəksi vəzi xəstəlikləridir, sonra reumatoid artritdir və digər degenerativ proseslərdir ki, ona görə də bu xəstəliyin aşkarlanması üçün beynin özünün degenerativ xəstəlikləri fonunda da yarana bilər. Hər tərəfli deməli müayinə olunmalıdır və müəyyən insanlar var ki, kofedən çox istifadə edirlər, alkoqoldan çox istifadə edirlər. Bunlar da həmin ayaqlarda neyropatik əlamətlər, yanğı, göynəmə hissi ilə yanaşı narahat ayaq sindromu da yarada bilirlər. Hamilə qadınlarda isə narahat ayaqlar sindromunun simptomları zamanla ağırlaşa bilər. Həkimin sözlərinə görə xəstəliyin simptomları ağırlaşdıqca ayaq əzəllərində, kiçik barmaqlarda reflektor vəziyyət yaranır. Belə ki, ayaq barmaqları yelpik kimi açılır və pəncə isə sanki bükülmüş vəziyyətini alır. Bu vəziyyətdəki xəstə sonrakı etapda gün ərzində ayaqlarında narahatlıq və ağrılar hiss olunur. Təzik hissi, göynəmə, qarışqa gəzməsi hissi olur və xəstə yatağında ayaqlarını bir neçə dəfə açır, yumur, sonra ovuşdurur, sürtür, görür ki, yox, bu ağrılar keçmir, məcbur olur ki, gəzsin. Gəzəndən sonra bu ağrılar, bu narahatçılıqlar keçir və xəstə hər gün bu vəziyyətdə olduğu üçün bunda yuxu pozunluğu yaranır. Bəzi insanlar vardır ki, bu problem daha da dərinləşir, hətta stulda uzun müddət oturub nəyəsə baxırsa və yaxud da oturubsa, haradasa bir məclisdədirsə, bir teatrda tamaşaya baxırsa, artıq o otura bilmir. Çünki həmin vəziyyətdə də ayaqlarda bu dediyimiz göynəmə, dartınma hissi yaranır, xəstəni bu ağrı incidir, ona görə də oturduğu yerdən qalxır və başlayır gəzməyə. Narahat ayaqlar sindromunu beyində dopamin səviyyəsini artıran və kalsium kanallarına təsir edən preparatlar, yuxu həbləri və müxtəlif opioidlər qəbul edilməsi ilə aradan qaldırmaq olar. Amma bu dərmanların yan təsirlərini də nəzərə alaraq həkim nəzarəti olmadan istifadə edilməsi qadağandır. Şahnur Qasımova, Səbuhi Mustafayev, İSTV Xəbər. Müasir dünyada sosial şəbəkələrdə məşhurlar və blogerlər makiyaj və Photoshop-un köməkliyi ilə xarici görünüşlərini dəyişirlər. Onları izləyən abunəçilər özlərini onlarla müqayisə edərək başqalarının dırnaqarası cazibədarlığına həsəd aparmağa başlayırlar və öz bədənlərinin eybəcər hesab edirlər. İnsan zahiri görünüşünü yaxşılaşdırmaq haqqında düşünür və plastik cərrahın yanına gedir. Bu nöqtədə bir və ya iki kiçik görünüş elementlərindən və ya təbii ki, yaşla bağlı dəyişikliklərdən danışırıqsa, estetik cərrahiyə kömək edə biləcəyini başa düşməyə dəyər. Lakin, bəzi insanlar heç bir qüsuru olmadan bu kimi əməliyyatlara maraq göstərirlər. Bəs plastik əməliyyat öncəsi nələrə diqqət etmək lazımdır? Diqqət ekrana. Hər il dünyada və ölkəmizdə bir çox insan plastik cərrahiyyə əməliyyatı etdirir. Plastik cərrahiyyə heç vaxt azalmayan maraq, bəzən estetik qayğılar, bəzən də sağlamlıq zərurətinə görə üstünlük verilən bir plastik cərrahiyyə əməliyyatıdır. Mütəxəssislərin sözlərinə görə məşhur inancın əksi olaraq qocalma 20 yaşlarından başlayır. Sadəcə olaraq 30 yaşından sonra kollagen istehsalı azalır və bu hal daha çox nəzərə çarpır. Buna görə də kökəlmə və arıqlama, hamiləlik, bəzi hormonal balanssızlıq və digər xəstəliklər əlavə olunduqda proses sürətlənir. Estetik cərrahiyyəyə kimlərin daha çox müraciət etdiyini anlamaq üçün 300-dən çox xəstə arasında sorğu keçirilib. Məlumatlar göstərir ki, 67,5% ailəlidir, 66,9% ali məktəb məzunları, 74,3% işlə məşğuldur, 74,5% anadır. Təhsil səviyyəsi də məşğulluğu əks etdirdiyi üçün bu seqmentdə estetik prosedurlara üstünlük verildiyini söyləmək olar. Yaş hüdudu yoxdur, yəni ki, cavan qızlar da müraciət edir. Bu tələbatdan asılıdır, yəni xanımların problemindən asılıdır. Amma ən çox mən bəyəndiyim, özüm xoşladığım əməliyyatlar bir tibbi göstərişləri olan əməliyyatlardır. Yəni ki, xanımların yaşlaşdıqca ya doğuşdan sonra bədənlərində dəyişkinlik olan zamanlar o əməliyyatları icra eləmək daha xoşuma gəlir. Amma elə olur ki, cavan qızlara da müraciət edilir, sinə böyütmə deyirlər, yəni mama plastik əməliyyatlarını, bunları da icra edirik.
Mütəxəssislər bildirir ki, evli qadınlar arasında həyat yoldaşından kiçik olanlar daha çox estetik tətbiqlərə üstünlük verir. Yaşlı qadınlar isə xüsusən də inyeksiya ilə doldurulan dolğulara üstünlük verirlər. Bu ölkələrdən fərqləşir. Braziliyadırsa burada popo fillingdir, Azərbaycandırsa burada burun əməliyyatlarıdır. Rusiyada mama plastik əməliyyatlarıdır ən çox. Azərbaycanda bu saat trendləşmə gedir. 3D lipomodelirование deyilir, Azərbaycan dilində bədən şəkilləndirmə, bədən şəkilləndirmə və məmə dikləşdirmə. Hər bir əməliyyatın fəsadları ola bilər. Yəni ki, bunu bütün pasiyentlər bilməlidirlər. Açıq-aşkar bu həkimlərdə bu haqda bu xəbərdarlıq edir. Bizim vəzifəmiz o fəsadları azaltmaqdır. O da təcrübədən asılıdır, texnikalardan asılıdır. Hər bir əməliyyatın fəsadları var. Bədən şəkilləndirmədən söhbət gedirsə, buranın fəsadları çox azdır. Yəni ki, ən çox tikişlərdən söhbət gedə bilər. Bu da texnikadan asılıdır və həkimin dediyim kimi təcrübəsindən asılıdır. Çalışırıq ki, tikişləri estetik eləyə gözü çarpmasın. Qeyd edək ki, plastik və estetik cərrahiyyə anadan gəlmə və qazanılmış estetik forma və funksional pozuntular müalicə edən bir elm sahəsidir. Üz deformasiyaları körpələrdə dodaq və damaq yanaqları, çənə və üz sümüklərindəki deformasiyalar döş estetikası kimi bir çox əməliyyat mütəxəssis həkimlər həyata keçirir. Mütəxəssislər bildirir ki, plastik əməliyyat öncəsi xəstə ilə ətraflı söhbət aparmaq lazımdır. Belə ki, günümüzdə bəzi insanlar qonşudan qalma geri prinsipi ilə heç bir problem olmasa belə əməliyyatlara üst tuturlar. Bir neçə müddət sonra isə peşmanlıq hissi yaranır. Bu da həmin insanlarda birbaşa olaraq psixoloji problemlərə səbəb olur. Fərid Yusif, Səbuy Mustafayev, STV Xəbər. Ümumdünya Səhiyyə Təşkilatı bəşəriyyət üçün qlobal problemi açıqlayıb, belə ki, Səhiyyə Təşkilatının tənhalıq bəşəriyyət üçün qlobal problem adlandırdığı bütün səhifələrdə yayıldı. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə tənhalıq gündə 15 siqaret istehlakı ilə müqayisə oluna biləcək dərəcədə insan sağlamlığına mənfi təsir göstərir. Hətta piylənmə və oturaq həyat tərzi tənhalıq qədər təhlükəli deyil. Bu problem xüsusilə koronavirus pandemiyasının başlanmasından sonra daha qabarıq şəkildə özünü biruzə verib. Tənhalıq xüsusilə yaşlı insanlar üçün təhlükəlidir. O, demensiyanın inkişaf riskini düz 50%, ürəyin işimi xəstəliyi riskini isə 30% artırır. Eyni zamanda Ümumdünya Səhiyyə Təşkilatı ekspertləri hesab edirlər ki, yer kürəsinin hər 4 ahıl yaşlı sakinlərindən biri məhz tənhalıqdan əziyyət çəkir. Ürəyim döyünür, sanki ürəyimin üzərində kimsə oturub. Özümü pis hiss eləyirəm, ürəyim bulanır. Yəni ki, bu kimi hallarla əsəbləşəndə, stres keçirəndə siz də rastlaşırsınız və yaxud da ətrafınızda ola bilər ki, kimlərsə yaşayır bu halı. Buna panik atak deyirlər. Əslində, bütün ataklar panik atak adlana bilərmi? Bu panik atak nə mənədə axı? Ki, hər kəs panik atak yaşayıram deyir kiçikdən böyüyə. Bax, bütün bu sualların cavablarını Şahnur Qasımova verəcək. Panik pozğunluğu və panik atak psixiatriyada ən çox rast gəlinən problemlərdən biridir. Bu, qəfil başlayan və dəqiqələr ərzində pik həddə çatan güclü qorxu və narahatlıq hissi olaraq təyin olunur. Ümumiyyətlə, müxtəlif fiziki simptomlarla müşahidə olunan 4 və ya daha çox panik atak yaşaması kimi müəyyən edilə bilər. Ürək döyüntüsü, təngə nəfəslik, tərləmə, titrəmə, nəfəs darlığı, döş qəfəsində ağrı və təzyiq hissi, ürək bulanma, qarın ağrısı, huşunu itirmə hissi panik atak zamanı özünü göstərir. Panik atak həyat üçün təhlükəli bir vəziyyət olmasa da, həyat keyfiyyətinə mənfi təsir göstərir. Qeyd etmək lazımdır ki, xəstəliyin əlamətləri aşkar edilərək müvafiq müalicə aparılmaqla idarə oluna bilər. Son dövrlərdə təəssüf ki, bu panik atak, həyəcan təşviş sindromu depressiya meyilli insanlara çox yayılıb və bu sahədə müraciət edilən xəstələr sayı çoxdur və təəssüf ki, bu xəstələr cavan xəstələrdir. Daha çox yaşı artmışıq, bəli 20, hardasa 20-35 yaş arasında bizim xəstələrimiz çoxdur. Biz həmin xəstələrdə nə qədər erkən müalicəyə başlanılsa və müalicə o qədər qısa çəkir və onu bildirmək istəyirəm ki, misal üçün deyə panik atak xəstəliyinin müalicəsi 5-6 ay çəkir bu xəstələrdə. Düzdür, 5-6 ay bütün dərmana eyni şəkildə istifadə olunmur. Xəstəyə uyğun fərdi olaraq dərmanlar düzgün dozada seçilib və getdikcə xəstəlik azaldıqca biz dərmanların dozasını ged-gedə azaldıq və 5-6 ay ərzində müalicəni tamamlayırıq və xəstə tamamilə sağalmış olur.
Panik atakları adətən bioloji, genetik, ekoloji və psixoloji amillərin birləşməsi nəticəsində baş verir. Genetik meyil, stres, travmalar, narahatlıq və maddə asılılığı kimi faktorlar panik atak riskini artırır. Panik atak simpatik sinir sistemini tətikləyən bir vəziyyətdir. Heç bir xəbərdarlıq əlaməti olmadan baş verən panik atak başlandıqdan təxminən 10 dəqiqə sonra şiddətlənir və pik həddinə çatır. O xəstələr haradasa müalicə başlayanın bir ay yarım sonra, əgər düzgün müalicə başlayıbsa, özdən sonra yaxşı hiss edirlər. Və yaxşı hiss etdikdən sonra dərmanları kəsməyə başlayırlar. Dərman kəsildikdə isə kəsilmə sindromu deyilən hal baş verir. Çünki biz misal üçün deyim, deyək ki, həmən beynin funksiyası, misal üçün psixoloji funksiya 100% olmalıdır normalda, 60-ı enmişdirsə, biz ona 40% köməkli göstərirdiksə, bu adam avtomatik olaraq bir ərzində özünü yaxşı hiss eləyəcək. Amma birdən-bir o 40% kəsəndə bu kəsilmə sindromu verir. Və həmən insan öz beyninə dərmanları kəsməklə süni psixoloji travma yaratmış olur. Və həmən travma xəstəni biraz da ağırlaşdırır. Və həmən xəstə 2-3 saat sonra təkrar bizim yanımıza qayıdır. Ona görə məsləhət görərdim ki, həkim məsləhət gördüyü müddətdə dərmanı düzgün qəbul edilsin və ən azı 2 aydan bir təkrar müayinə olunsunlar ki, dərmanlar düzgün dozalansın. Panik atak ani və şiddətli narahatlıq, qorxu və ya fiziki simptomlarla səciyyələnən pozuntudur. Mütəxəssislər bildirirlər ki, bu vaxt sakit qalmaq, dərin və yavaş nəfəs alaraq sakitləşməyə çalışmaq lazımdır. Bundan əlavə, əzəlləri rahatlaşdırmaq, meditasiya və yoga etmək, sakitləşdirici bitki çayları içmək kimi rahatlama üsullarını sınamaq panik atakdan qurtulmağa kömək edə bilər. Şahnun Qasımova, Tapdıq Afətoğlu, SV Xəbər. Yer kökü şirəsini vaxtı ilə içərdik ki, boyumuz sündür, qamətimiz gözəl olsun, dərimiz də elə. Yer kökü şirəsini qədərində içmək lazımdır. Həkimlər həmişə pəhrizinizə mümkün qədər çox meyvə və tərəvəz, həmçində şirələrini daxil etməyə məsləhət görürlər. Ancaq belə sağlam qidaların həddindən artıq istehlakı da sağlamlığınıza zərər verə bilər. Bunu bilirdinizmi? Bilmirsinizsə, diqqətiniz bizdə olsun. Rusiyalı fitokimiya mütəxəssisi və əczaçılıq elmləri namizədi İqor kök şirəsinin də qədərində içməyə tövsiyə edir. Beləliklə, yer kökünün tərkibində olan karotenoidlərin tərəvəzi həddindən artıq istehlak etdiyi təqdirdə orqanizm onu tam mənimsəyə bilmir. Bu, qaraciyərdə problemlərə səbəb ola bilər ki, o da öz növbəsində təbii ki, sarılığa səbəb ola bilər. Qeyd edək ki, mütəxəssis deyir ki, bu xəstəlikdə insanın dərisinin və gözlərinin rəngi sarımtıl olur. Sarılığın müalicə etməyə ehtiyacı yoxdur, çünki kökü yeməyi və ya şirəsini içməyə dayandırsaz, o öz-özünə keçib gedir. Karotenoid sarılığın daha çox qaraciyər problemi olan insanlarda rast gəlindiyi də diqqətə çatdırılıb. Və sonda pediatrlarımız bu dəfə Lənkəran bölgəsində olublar. Valideynləri daha çox narahat eləyən məsələlərə diqqət çəkiblər. Uşaqların qidalanması, uşaqlarda vitamin və dəmir çatışmazlığı, eyni zamanda peyvənd məsələsi bir daha gündəmə gəlib. Azərbaycan Pediatriya Cəmiyyəti növbəti regional konfransını Lənkəranda keçirib. Cənub bölgəsinin həkimlərinin iştirakı ilə təşkil olunan konfransda aktual mövzulara toxunulub. Əsasən sosial pediatriya, yəni peyvəndləmə ilə əlaqəli tərəddüdlər, vitamin çatışmazlıqları, mədə-bağırsaq infeksiyaları, ağciyər problemləri infeksiyaları, tənəffüs yolları infeksiyaları mövzuları müzakirə olunub. Məqsəd burada nədir? Bir, hər zaman regiondan həkimlər Bakıya gələ bilmir. Bu bir çətinlikdir onlar üçün və ona görə də biz istəyirik ki, lokal burada yerindəcə biz onlarla belə deyək də öz bilgilərimizi paylaşaq, onlardan bəzi şeylər öyrənək. İkinci tərəfdən bu bir növ birlikdir. Yəni pediatrlar uşaqlara daha yaxşı qayğı göstərsin deyə bir olmaları çox faydalıdır. İl ərzində dəyişmir. Bu illik Azərbaycan Pediatriya Cəmiyyətinin planına daxildir və o mövzular üzrə hal-hazırda əhatə olunan mövzular peyvəndlərlə əlaqəli. Bilirsiniz ki, regionlarda peyvəndləndirmə və peyvəndə qarşı olan valideynlər də var. Onun aktuallığını qeyd eləyib və həkimlərlə bərabər müzakirə eləmək. Ondan sonra vitaminlər, allergiyaya qarşı allergen uşaqlar, allergiyaya qarşı ola bilər müəyyən qida dəyişiklikləri nəzərdə tutulur, qeyd olunması. Ondan sonra üst tənəffüs yollarının, alt tənəffüs yollarının xəstəlikləri, bunlar hamısı mütəxəssislər tərəfindən deməli leksiyalar oxunur.
Müzakirələr əsasında inək südü zülallarına allergiyası olan körpələrdə aminoturşu formalarının istifadəsi allergik xəstəlikləri olan uşaqlarda kəskin respirator infeksiyaların müalicəsinin və profilaktikasının xüsusiyyətləri, qıc olmaya yanaşma, yuxarı-aşağı tənəffüs yollarının infeksiyaları mövzularında fikir mübadiləsi aparılıb. Azərbaycan Pediatriya Cəmiyyəti olaraq bugün Lənkəran şəhərində xüsusilə uşaqlarımıza yanlış qoyulan bəzi diaqnozlar və bəzi xəstəliklərin müalicəsində müasir yanaşmalara yardımcı olmaq üçün bugün həkimlərimizin yanındayıq. Qıc olmalı uşağa, tənəffüs yolları infeksiyaları olan uşaqlara, ishallı uşaqlara yanaşma sahəsində və bəzi yanlış bilinən diaqnozlar, məsələn, timusun böyüməsi, kəllə daxili təzyiq kimi mövzularda həkimlərimizi müasir biliklərlə təmin etmək üçün bu konferans təşkil olunmuşdur. Həm uşaqlar regionundan asılı olmayaraq, sosial-iqtisadi vəziyyətindən asılı olmayaraq, bütün sahələrdə düzgün müalicə alıb, düzgün qorunması baxımından həkimlərimizə faydalı olacağını ümid edirəm. Qeyd edək ki, müzakirələrin yekununda iştirakçılara sertifikatlar təqdim olunub. Növbəti ildə regional konferanslarının təşkilinin sayı artırılacağı, eləcə də Naxçıvan Muxtar Respublikasında keçiriləcəyi bildirilib. Qeyd edilək ki, bu ilin dekabr ayının 14-15-16-sında Azərbaycan Pediatriya Cəmiyyətinin 2-ci Milli Kongresi keçiriləcək. Kongresdə Beynəlxalq Pediatrlar Cəmiyyətinin sədri, Avropa Pediatrlar Akademiyasının sədri və Türkiyə Milli Pediatr Dərnəyindən Türk Pediatr qurumlarının professorları iştirak edəcək. Rövşən Mövlan, STV Xəbər. Belə, düşünürəm ki, bugün də kifayət qədər marifləndirik. Əgər mariflənməyə, sağlamlığınızla bağlı problemlərə aydınlıq gətirilməsini istəyirsinizsə, o zaman bizi izləməyi unutmursunuz və sizi narahat edən məsələlərlə bağlı bizim qaynar xəttimizlə əlaqə saxlaya bilərsiniz. Sabah yenə eyni saatda, eyni məkanda görüşmək ümidilə özünüzə və yaxınlarınıza yaxşı baxın. Thank you.